Bu cinsel saat 6.00'dan itibaren düşman tarafı yalnız Tərtər istiqaməti deyil, Ağdam, Füzuli ve Cəbrayıl istiqamətindən təxribata əl atıb ve ordumuz tarafından düşmana layıklı cevap gösterilir. Lakin bütün bunlara bakmayarak düşman tarafı əsasən Azərbaycan olsun mülki əhalinin yaşadığı əraziləri, nöqtələri belə deyə atış altında saxlamağa çalışır ve əsaslar olsun ki, çox təsirlidir ki, mülki əhali arasında xəsarət alan ve yaralananlar var. Ərazi bütövlüyünün bərpası uğrunda mübarizədə sona qədər azərbaycanlı qardaşlarımızın yanında olacağıq. Ermənistanın xain hücumlarını qınayırıq. Anadolu Agentliyi isə xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Ermənistanın cəbhə xəttində törətdiyi geniş miqyaslı təxribatlarla bağlı açıqlamasında deyib. Hulusi Akar bildirib ki, Qafqazda sülhə və sabitliyə ən böyük təhdid Ermənistanın təcavüzkar mövqeyidir. Bölgədə ciddi təhlükə yaradan bu təcavüzkarlığın qarşısı dərhal alınmalıdır. Ermənistan Silahlı Qüvvələrinin sentyabrın 27-sində ateşkəsi pozaraq cəbhə xəttində Azərbaycanın Tərtər rayonunun Qafanlı, Ağdam rayonunun Çıraqlı və Orta Dərbənd, Füzuli rayonunun Alxanlı və Şükürbəyli və Cəbrayıl rayonunun Çocuq Mərcanlı kəndlərinə ağır silahlarla intensiv ateşə tutduğunu öyrəndik. Və bir daha diqqətinizə çatdırım ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti yüksək vətənpərvərliyə görə vətəndaşlara təşəkkür edib, bununla bağlı bəyanat yayıb və bildirilir ki, Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatla əlaqədar xidmətin aparatına, yerli idarə, şöbə və bölmələrinə könüllü olaraq cəbhə bölgəsinə gedərək döyüşmək və lazımi köməkli göstərmək istəyən böyük sayda vətəndaşlarımız tərəfindən müraciətlər daxil olmaqdadır. Xatırladaq ki, vətəndaşların hərbi xidmətə çağırılması müvafiq normativ. Getir öpüm Kur'an'ı, bana esker gedir anne, bana esker gedir. Üçlendi bayrağımı, döner döner öperem, yurdun her karşını, candan aziz bilerem. Vətən çağır məni, gedim qoruyum səni, anacan gözləməni, mində əsgər gedirəm. Əbit gör mahnı başına, adamı nədə? Ayca, ağlaşdırıyor. Kino yaptı da gəlin ağlana kimi yığışıb başını. Ha, yaxşı oldu, bu rəngi sıxma. Ay, bu, bu rəngi sıxma nədir? Adam asandadır. Yəni, ona görə rəngi sıxma demirəm. Yəni, deyirəm ki, inşallah sən gedən günü zəngin anlayacaq. Başın bağlımı düzəltir, ha? Şair dostum, əşraflamı yerdə, ilhamın Elbise hazır kışkıracak oğlum. Sakin salamat gel inşallah yaxşı olacak. Amin, amin. Yani ne kalır bir aynı usulunda sen gelsen kim yaptın galiba. Amin inşallah. Gelin kim ile. Burası yere böyle sağırlar ki yani bizim bu kadar ordumuz var daha yani korkun. Siz ona göre sağırlar. Şimdi yayın ki biz de sağırlar. Gel burada başınızı kırkıran. Thank you.
atası görmesin ha bu videonu. Sizi geçeriniz. Aman ne bakayım. Şuşa Karabağ'da. Sağ ol var ol ki elin kolun var olsun inşallah. Hemen razım sen yine bir ses. İnşallah. Akşam olacak inşallah. Buraya yine sıkmayın. İsmail diye falan yalan yine var. Ne varsan? Yok. Hansısa bir ölkədə nəsə çempionat olanda eləyəndə və yaxud da nəsə bir şeylər arasında deyirlər Azərbaycan birinci yeri. Necə sənə şey eləyir? Yaxşı, yaxşı. Bayraq qaldır, birinci yeri. Gelirsən, nə bilim, nəsə fəda edirsən, özünü və yaxud da nəsə fəda edirsən ki, bu istədiyinə görə. Sevdiyinə görə, necə deyim, əzizlərinə görə eləməlisən. Sən bilirsən ki, sən özünə görə nə qədər insan, necə deyim, yaşayacaq. Ona görə deyilər, şəhidlər ölmür. Daim ürəklərdən şəhid olmağa getmir. Öldürməyə gedir. Bilmirəm, orada neyiniyəcəm, necə olacaq. Ən azından sağ salamatçılıq olsun torpağımıza gələndə. Necə deyim, başı dik, həmən torpaqlarla ayağımı basacağım. Xoş gedəcəm. Pis olmuyor, yaxşıyım. Əslində, əlayım, süper. Evdən də narahat deyiləm. En azından atamın dedi. En azından sen varsın. En azından var. Doğmalarım, əzizlərim. Bilirəm ki, Allah uzaq eləsin. Olsa da, mənə də nəyisə olsa, məndən də yaxşı evə baxarlar. Çünki mənimkilər onların üçün əzizdir. Onlar da bizim üçün. Hiç geri qayıtmama ehtimal var da düşünürsən. Ama birinci fikrim odur ki, ölməyə yox, öldürməyə. Qismət. İstər 28 yaş, istər 58, istər 158. Harada da ora ki. Ama hələ ölmə fikrim yoxdur. O qədər arzularımız var ki, onları yerləyəcək. Bir yerdə yer açacaq. Qorun quzu alıb verəsiz, baxacaq. 30 dənə. 10 dənə də bir buynuzdur. Sizin heyvanınıza bax. Qatıqızı, sütüzü yollayaraq. Özüm də stormatiya mağazını. Kateç. 6-7 dənə. Ən azından torpağımı görəcəm, görmədiyim torpağımı görəcəm. Discovery-mi alacağım. Sinor gedirəm, maşın öldürsün.
ürəyi açmaq istədiyin, içində saxlamaq istəmədiyin nəsə mövzu. Daha hər ehtimala qarşı da. Getdim, gəlmir, gedər, gəlməz. Yaddan çıxartmayın mən. Şöhbət sədəcəndə deyil, al. Belə deyildi, belə deyildi. Adəb deyin, Allah rəhmət eləsin. Qayıtmasın, ha? Qayıtsam ona deyilsin. Sağınız olsa adım Rauf koyuyor. Tüm yakınlarımı, tohum, dost, kardeş, hamısını çok istiyorum. Hamısı. Niye şimdi pisliği demişimse karşılasınlar. Acaba pisliğim de yoksa. Aldı ki, Nəzrin xanım. Koyayım yazıyı. Sağlı olsun, derim benim, Ferman, ben, Elhan, kuramızla şişesizdir. Çok isterim onu. Sevirem. Ürəyimdən ailənin, bazı qardaşın öz yeri, onun öz yeri. Özünüzə müqayət olun, mehriban olun, can deyib can eşin. Çekirsen ha? Hayır, şimdi ne? Hayır, şimdi ne? Bir şeyler zemine kaldı. Ne zemine? Hoş geldin. Gel. Bunlar senden yana basıp gelme. Güzel yoldun şurada. Yoldan çıkma, senden kalamayacağım. Gel, gel, gel. Bir şey yap. Bazoğlu geldi. Sağ ol, sağ ol. Bombaşı. Ya kedim gözlüyorlar. Kedi de. Lan. Bak lan git. Kedim, kedim, sağ salama kedim, şişir.
Şükür Allah'ın verdiğine geldiler ha. Gelin sağ salamlar. Yaşasın Azerbaycan ordusu. Gitler. Hindistanlar yolda. Ya ya. Yaman tez gelmişiz ha maşallah. 2 saatte Kubatlı'dan buraya 2 saatte demek gelmeye olar. Samalyo'dan mı geldin? Gelmeye olar. Kendi rahat gelmeye olar. Sağ salamat gelin. Gelin. Salamat da. Allah sana değmesin. Bu bana değmesin. Gel gel burada dur. Allah seni var eyle. Sağ ol. Allah şehitler bize böyle. Amin. Yok gözlem tamam orada kalsın. Rauf'un adına kurban çektim. Rauf. Rauf'un adına kurban çektim. Bismillahirrahmanirrahim. Allah kabul eder. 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 Sağ ol. Sağ ol. İnşallah kabul edersin. Allah kabul eder. Allah kabul eder. Allah kabul eder. Esen gelen yolunu kurbanlarım. Esen gelen yolunu kurbanlarım. Esen benim Allah'a kurban olum. Esen benim Allah'a kurban olum. Senin başına dön. Çok şükür, çok şükür. Ben şükür, bu günler şükür, bu günler şükür. Allah'a min şükür. Kurban oğlum, ben senin çiğnini de aparsın, görelim Allah'ım. Şükür sana Allah'ım. Min şükür, gözümüz aydın. Ben sana kurban oldum. Ben senin başına oldum. Ben sen gelen yollara kurban oldum. Kulağın ağrıyor. Buyur, niye? Neyi çok öpmüşsünüz ona göre. Ben sana kurban oldum. Söyle, söyle, söyle. Söyle, söyle. Söyle, söyle. Söyle, Geçen